Neftçala rayon ərazisində yerləşən yardımcı təsərrüfatların birindən oğurluq edən şəxs saxlanılıb. Neftçala rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində iyunun 28-də qeyd olunan oğurluq hadisəsini törədərək zərər çəkmişə məxsus yardımcı təsərrüfatdan 2000 manat pul və 3000 manat dəyərində dəniz məhsulları oğurlamaqda şübhəli bilinən rayonun Bankı qəsəbə sakini Hüseyn Bala Hüseynov saxlanılıb. Mürəskərin həyətinə damına girmişəm, 4 dəfə oradan qeybət qaparmışam, aparıb basma oyun bazarında satmışam. Rayon polis şöbəsi əməkdaşları tərəfindən keçirilən əməliyyat tədbirləri nəticəsində qeyd edilən oğurluq hadisəsini törətməkdə şübhəli bilinən Bankı qəsəbə sakini Hüseyn Bala Hüseynov saxlanılmış və dindirilmə zamanı həmin şəxs törətdiyi oğurluq hadisəsini etiraf etmişdir. Faktla əlaqədar həmin şəxs barəsində Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi açılmış, onun digər analoji cinayət hadisələrində iştirakın olub olmaması araşdırılır. Faktla əlaqədar Neftçala rayon polis şöbəsində cinayət işi açılıb, araşdırmalar davam etdirilir. Ayşə Məmmədli, Səmir Şahlaroğlu, Dünya TV.